Ürəkdən salamlayıram. Və bugün burada açılacaq bu layihənin icra edilməsi münasibəti ilə ürəkdən təbrik edirəm. Bu böyük tarixi layihədir. Belə Suvar şəhərinin içməli su ilə təminatı artıq bundan sonra 100% təşkil ediləcəkdir. Bu böyük nailiyyətdir, böyük uğurumuzdur. Bilirəm ki, belə Suvarda su problemi həmişə olmuşdur. İnsanları narahat edirdi. Ancaq bundan sonra görülən işlər nəticəsində bu problem tamamilə aradan qaldırılır. Şəhər 100% su ilə təmin ediləcəkdir və 24 saat ərzində təmiz içməli su verilməlidir. Bu gözəl hadisə. Salam əziz dostlar. Bugün də yenə bildiyiniz kimi Biləsuvarda yaranan bir çox əhalinin sosial problemləridir. Baxın, gəlin baxalım. Su problemidir. Əsas sosial problemlərdən də biri su problemidir. Bax, fikir verin. Su gəlmir. Fikir verin, bax. Su gəlmir. Bu məsələ hara gedib çıxır, nəyə gedir, mən bilmirəm. Zahar adlı şəhs su idarəsinin müdürü milləti, Biləsuvarda milləti susundan qırırlar. Əslən Cəlləbadın Sabrabad kəndindən olan, bəli. Yəni milləti susundan qırır. Baxın, regionların sosial-iqtisadi inkişafının nəticəsi budur. Baxın, fikir verin, bax, su yoxdur. Baxın, bax, su yoxdur, bax. Yoxdur, görürsünüz. Açıram, bax, yoxdur su. Gördünüz. Bax, 2015-ci ildə Biləsuvarın regionların sosial iqtisadi inkişafı üçün Biləsuvara vapurlar edilmişdir. Mən həbs olundum da, eləndim də bu hadisələrə görə. Bax, yenə köhnə hamam köhnə tasdı. Baxın. Oh. Azərbaycan xalqından deyərdim ki, da İtaliyanın Venesiya şəhərinə getmək lazımdır. Elə Venesiya şəhəri özü bizim ayağımıza gəlir. Və millətdən xahiş edərdim ki, özlərinə motorlu qayıq alıb da bundan sonra su belə ki, motorlu qayıq vasitəsi ilə gəlsinlər. Ay, kimin qırnağı varsa gəlsin atsın, yaxşı balıq tutur burada. Güzel. Bakın, Biləsuvarda.